Salam dəyərli izləyicilər, bugün sizlərin xahişi ilə yeni il süfrəsinə özəl, bir-birindən maraqlı soyuq zakuskalar hazırlayacağım. Gəlin başlayaq. Birinci zakuskadan başlayaq. Qaynamış yumurtaları ortadan iki hissəyə bölürəm. Sarılarını ağından ayırıram. Daha sonra balığı kubik şəklində doğrayıram. Mən bugün çox az hissə verilmiş somqa balığından istifadə edirəm. İstəyə görə başqa balıq da götürə bilərsiniz. Qaba əlavə edirəm. Üzərinə bayaqki yumurta sarılarını, krem pendiri əlavə edirəm. Krem pendir siyahısını, labnə pendiri, Philadelphia, mascarpone, krem cheese və s. bu tipli pendirlər daxildir. Mayonez əlavə edirəm. Mayonezin resepti kanalımda var. Videonun altında linkini qoyaram. Bir az da qara istiot əlavə edirəm. Duz əlavə etmirəm, çünki balığın yetəri qədər duzu var. Blenderlə əzib püre halına gətirirəm. Torbanın içərisinə ulduz nasatkasını yerləşdirirəm. Ağzını bir az kəsirəm. Hündür bir stakanın içərisinə yerləşdirirəm və içərisini içliklə doldururam. Sonra hazır tartaletkaların içərisinə içlikdən sıxıram. Bu cür tartaletkalar marketlərdə satılır və qiyməti də ucuzdur, bahalı bir şey deyil. Bəzək üçün bildirçin yumurtalarını və çeri pomidoru ortadan iki hissəyə bölürəm. Və üzərini bu şəkildə bəziyirəm. Rəng atmaq üçün kiçik bir brokoli də yerləşdirirəm. Birinci zakuskamız hazırdır. Əgər tartaletka tapa bilməsəz, variant olaraq yumurtağı ilə də hazırlaya bilərsiniz. Bu şəkildə eyni içliklə yumurtaların da içini dolduruyorum. Üzərini isə şüyüd və gül şəklində kəsdiyim köklə bəziyirəm. İkinci zakuskamız da hazırdır. Kökə gül forması vermək üçün kökü nazik kruqlara kəsdim və əslində mastika üçün nəzərdə tutulmuş belə bir aksesuarla gül forması verdim. Üçüncü zakuskanı hazırlayaq. Toyuğun döşətini qaynatmışam, kubik şəklində doğrayıram. Qabın içərisinə əlavə edirəm. Üzərinə krem pendir, mayonez, və bir az da qara istiot əlavə edirəm. Duz əlavə etmirəm, çünki toyuğu qaynadanda duz əlavə etmişdim, bəs edər. Blenderlə əzib püre halına gətirirəm. Toyuqlu içlik üçün bu cür tartaletkadan istifadə edəcəm, lotka şəklində. İçlərini eyni qayda ilə dolduruyorum. Bəzək üçün xırda kəsdiyim kahı yarpağından, qozdan və halqa şəklində doğradığım qara zeytundan istifadə edirəm.
Üçüncü zakuskamız da hazırdı. Keçirik dördüncüye. Bunun için nazik doğranmış, hisse verilmiş kırmızı balık götürmüşüm. Üzerine krem pendir sürtürüm. Her tarafına. Biraz xırda doğradığım şüyütdən və yaşıl soğandan səpirəm. Üzərinə nazik doğradığım xiyarı yerləşdirirəm. Xiyarı tərəvəzlərin qabıqlarını soymaq üçün nəzərdə tutulmuş bu aksesuarla doğradım. Rulet kimi bükürəm. Və diş çöpü və yaxud da ki, zakuska və kanapələr üçün nəzərdə tutulmuş belə bir şpaşka ilə bərkidirəm. Dördüncü zakuskamız da hazırdır. Keçirik sonuncu, beşinci zakuskanı hazırlamağa. Bunun üçün əvvəl xiyarı gördüyünüz şəkildə şpaşkaya keçirirəm. Ardıca mozzarella pendiri keçirirəm. Bu mozzarellalar elə bu şəkildə satılır və mini mozzarella adlanır. Sonda çeri pomidoru keçirdim. Başqa variantda da keçirə bilərik. Əvvəl pomidor, sonra qara zeytun və mozzarella. Sonuncu zakuskalar da hazırdır, süfrəyə verə bilərəm. Zakuskalar süfrəyə verildi, çox dadlıdır və çox gözəl görünür. Siz də hazırlayıb yeni süfrələrinizi bəzəyin. Nuş olsun. Videolarımı bəyənirsinizsə kanalıma abunə olmağı, videolarımı yaxınlarınızla bölüşməyi, like edib komment yazmağı da unutmayın. İndi ən sevdiyimin dadına baxıram. Çox dadlıdır.